Rusiyanın Tomsk vilayətində An-28 sənişin təyyarəsi radarlardan itib. Bu barədə Rusiya mətbuatı xəbər yayıb. İlkin məlumatda qeyd olunur ki, An-28 ilə əlaqə kəsilib və daha sonra təyyarənin qəza mayakı işə düşüb. Təyyarənin göyərtəsində 4-ü az yaşlı, 3-ü ekipaj üzvü olmaqla 17 sənişin olub. Təyyarə Sibir Yüngül Aviasiya aviaşirkətinə məxsusdur. O Kedrovi Tomsk marşrutu üzrə uçurmuş. An-28-in axtarışı üçün Rusiya aviasiya xidmətinin 1008 helikopteri göndərilib.